May ayının 10-da ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı Prezident İlham Əliyev tərəfindən böyük əfv fərmanı imzalanacaq. Bu əfvlə xeyli sayda məhbus azadlığa buraxılacaq. Əfv olanlar arasında məşhur meyxanası Rəşad Dağlı'nın da adı ola bilərmi? Məsələ ilə bağlı hüquqşünas Emil Aslanov Baku TV-yə bunları deyib. Ağır cinayet törətmiş şəxslər cəzasının 3-də 1 hissəsini çəkdikdən sonra əfv üçün müraciət edə bilərlər. Xüsusilə ağır cinayet törədən şəxslər isə cəzasının tam yarısını çəkəndən sonra əfvə düşə bilərlər. Hələ ki, Rəşad Dağlı'nın işinə xitam verilməyib. Yəni ki, barəsində məhkəmə işi bitənə qədər 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Bu səbəbdən Rəşad Dağlı'nın əfvlə bağlı müraciətinin qəbul edilməsi qanunvericiliyə uyğun deyil deyə hüquqşünas açıqlayıb.